İxlas nədir, riya nədir? İxlas görülən işin yalnız Allah rizası üçün görülməsi. Buna deyərlər ixlas. Bir iş görür, xeyir iş, yalnız Allah üçün görür. Buna deyərlər ixlas. Və yaxud da başqalarının nəzərini cəlb etmək üçün, tərif üçün bir iş görürsə, buna da deyirlər riya. Qəribə bir şeydir. İstəyirsən cəmaat səni sevsin, cəmaat üçün eləyirsən, cəmaatın səndən acıq gəlir. İstəmirsən cəmaat səni sevsin, Allah üçün eləyirsən, cəmaat səni sevir. Allah belə qaydalar qoyub. Çox cəmaat, cəmaat deyəcəksən, elə ona buna görə baxın, heç vaxt riyakar sevilməz. Riyakar adamı sevməzlər. Riyakarın sevilməsi mümkün deyil. Onda dafiyə var. O adam ki, elədiyi əməli göstərmək istəyir. Bunun arzusu cəmaatın bunu sevməsidir, cəmaat buna nifrət eləyəcək. Birdən də adam insanların nəzərini almır, deyir, əsas Allahdır, Allah gətirir, neynir, məhəbbəti salır, hətta pis adamların ürəyinə. Onu hamı sevməyə başlayır. Sözümü yekunlaşdırıram. Axşamlar yatanda hesab-kitab eləyəndə öz-üzdən, ki, kim eləyirsə xoşbəxt insandır. Baxın, görün, bir dənə əməl tapa bilirsiniz ki, Qurana əl basasınız ki, bu əməl dəqiq Allah üçün idi. O gün qazancınız odur. O gündən qazancınız odur. Və o gün ruhunuzun ən gözəl vəziyyəti o bir əməli eləyən vaxtındaydı. Buna qiymət verə bilərsiniz.